Bir, bizim için tarihi amil var. Azerbaycançılık. Azerbaycançılık. Bilirsiniz, bu Ermeniler çalışırlar desinler ki, Yusuf'u dersin ki, Gümeç Azerbaycan milleti yok. Oradansa bu köçerler olup da falan olup geçmeyeceğim. Ama bizim milletimizin Azerbaycanlı kimin? Böyük tarihi. Böyük tarihi var. Kadim tarihi var. Bizim dilimiz Azerbaycan dilidir. Özümüzün adımız var Azerbaycan. Özümüzün dilimiz var Azerbaycan dili. Ve çok da güzel dilimiz var. Çok zengin dilimiz var. Çok böyle lezzetli dilimiz var. Siz bilirsiniz ki benim təhsilim ümumiyyətcə Rus dilində gedibdir. Və mən gənc vaxtından bütün həyatım da Rus dilində olubdur. Rus dilində oxumuşam, Rus dilində işləmişəm. Moskvada böyük işlərdə işləmişəm. Rus dili mənim üçün çox ana dili kimi bir dildir. Amma nə qədər o dildən mən istifadə etmiş olsam da Azərbaycan dili ilə mən o yayınlamıyorum. Mənim üçün Azərbaycan dili hər şeydən lazım. Milletin milliliğini saxlayan onun dilidir.